Danimarkanın Lumigon şirkəti gecə görmə kamerasına malik qeyri-adi smartfon buraxıb. Lumigon T3 bazarda bu özəlliyə sahib ilk smartfon hesab edilir. Möhkəm metal korpusa malik T3 smartfonu 4.8 düymlük Super AMOLED display və Gorilla Glass 4 qoruyucu şüşəsi ilə təchiz olunub. Cihaz 8 nüvəli MediaTek Helio X10 prosesor ilə işləyir. Operativ yaddaşın həcmi 3 GB, daxili yaddaş 128 GB-dır. Əsas kamera 13 megapikseldir. Gecə görmə kamerasının modulu cihazın arxa tərəfindədir. 4 megapiksellik bu kamera infraqırmızı işıqlandırmaya malikdir. Arxa səhətdə kiçik touchpad da yerləşdirilib ki, onun köməyi ilə fotolara baxmaq, internetdə kitabları səhifələmək və saytları yoxlamaq mümkündür. Smartfonda altimetr, termometr, kompas və barmaq izi sensoru da var. Cihaz toz və rütubətdən qorunur və 2 SIM kart qəbul edə bilir. Lumigon T3 Android 6 Marshmallow bazasında çalışır və simsiz şarj texnologiyasını dəstəkləyir. 145 qramlıq yeni smartfonun qara rəngli versiyası 925 dollardan satışdadır. İyunun sonlarına qədər isə ağ və narıncı versiyalarda satışa çıxacaq. Ford mühəndisləri ST-Line seriyasının idman versiyalarını hazırlayırlar. Bu ilk olaraq Fiesta və Fox modellərinə tətbiq olunacaq. Fiesta ST-Line 3 və 5 qapılı hatchback banları ilə satılacaq. Fox ST-Line versiyasını isə 5 qapılı hatchback və ya universal kuzovda əldə etmək olar. Avtomobillər difuzor, yeni radiator barmaqlığı, yan ətəklər idman oturacaqlar həmçinin Fiesta ST-Line üçün 16, Fox ST-Line üçün isə 17 düymlük dilimli disklərlə təmin olunub. Fiesta ST-Line Avropada həcmi 1 litr olan, gücü isə 140 at gücü dəyişən benzin motorlarla təklif ediləcək. Maşına hətta 95 at güclü 1.5 litrlik dizel mühərriyi də quraşdırmaq olar. Fox ST-Line-ı almaq üçün isə 125-182 at gücü arası 1 və 1.5 litrlik benzin ya da 1.5 litrlik dizel aqregatlardan birini seçmək lazımdır. Bütün versiyaların transmissiyası avtomatik Select Shift sürət qutusundan ibarətdir. Airbus şirkəti 3D çap texnologiyasından istifadə olunmaqla yaradılan dronu ictimaiyyətə təqdim edib. Yeni pilotsuz uçan aparatın uzunluğu 4 metr, çəkisi 20 kilogramdır. Nümayişin məqsədi məhsulun son nəticəsini göstərmək deyil. 3D çap texnologiyasının avia inşaat sənayesi üçün aça biləcəyi imkanları tamaşaçılara göstərməkdir. Ənənəvi texnologiyadan ancaq pilotsuz uçan aparatın elektron elementləri düzəldilərkən istifadə olunur. Bütün digər hallarda, xüsusilə də vintlərin və şassinin istehsalında 3D çap printerindən istifadə olunur.